Dəyərli izləyicilərimiz, sizlərə əla təmirli, çox gözəl, möhtəşəm bir mənzilimizi təqdim edirəm. Təqdim etdiyim mənzil qanuni 3 otaqlı, 92 kvadrat metr yaşayış sahəsi olan kupçalı 9 mərtəbəli tam yaşayışlı binanın 8-ci mərtəbəsində yerləşir. Mənzilimiz Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yerləşir. Baxın, bura mənzilimizin giriş hissəsidir. Evə daxil olduqda belə bir gözəl qonaq otağı bizi qarşılayır. Döşəmə hissəsi parketdir. Təmir çox ideal, çox yaxşı bir təmiri var. Televizor üçün belə bir twistent yığılıb. Çox gözəl bir mənzildir. Yəni hazır al-köç yaşa vəziyyətdə olan bir mənzildir. Alan şəxs heç bir xətt çəkməyəcək. Pərdəsindən, lüstründən, kombisindən tutmuş, hər bir şəraitlə təchiz olunmuş çox gözəl, mükəmməl bir mənzili sizlərə təqdim edirəm. Mənzilimiz 139 min manatla təklif olunur. Qeyd edim ki, Masazır qəsəbəsində ən yaxşı, ən ideal komplekslərdən biridir. Sakinlərin rahat və komfort yaşaması üçün hər cür şəraiti var. Məktəbi, liseyi, hazırlıq kursları, əyləncə ticarət mərkəzləri, yeraltı qaraj və çöldə parkinq sahəsi. Bir sözlə mükəmməl bir yaşayış kompleksidir. Yəni ərazini tanıyanlar bilir, qanuni 2 otaqlı mənzildir. Qeyd edim ki, bu kompleksdə olan mənzillərin kvadratı digər kompleksdə olan mənzillərin kvadratından daha çoxdur. Çünki mənzilin kvadratı daxildən hesablanır. Buranın 92 kvadratı digər mənzillərin 115 kvadratına bərabərdir. Giriş hissəsi, giriş qapısı dəyişdirilib. Girişdə belə bir gözəl qardırob üçün şkaf yığılıb. Bir daha da qeyd edim, döşəməsi parketdir. Çox gözəl yığılmış bir mənzildir. Qiymət 139 min manatdır. Real alıcılarla qiymətdə razılaşmaq olacaq. Bu hissədə yerləşir mənzilimizin sanuzeli, yetərincə geniş bir sanuzeldir. Tam təchizatdır. Hörmətli izləyicilərimiz, gəlin sizlərə evimizin mətbəx sahəsində təqdim edim. Gözəl mətbəx mebeli yığılıb. Mətbəx mebeli tavanacan yığılıb. Pəncərəsi birbaşa kompleksin həyətinə baxır. Bu hissədə kombi yığılıb. Çox super bir mənzildir. Kim alsa, alanın da, satanın da xeyirli etsin. Həqiqətən də çox gözəl, tərifə layiq bir mənzildir. Bu hissədə isə yerləşir mənzilimizin kiçik yataq otağı. Təmirdə istifadə olunan materiallar, bir daha da qeyd edim, yaxşı keyfiyyətli materiallardır və rəng çalarları bir-birini tamamlayır. Sənəd kupçadır. Qazı, suyu, işığı, lifti var. Bura böyük yataq otağıdır. Otaq da çox gözəl yığılıb. Gizli şkaf yığılıb gördüyünüz kimi divarda. Və bütün otaqlara da kondisioner xətti, TV xətti, bütün sistemlər çəkilib. Qanuni 3 otaqlı mənzildir, dəyərli izləyicilərimiz, nağd şəkildə satılır. Əlavə sualınız olsa zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün sağ olun.